Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədə dizelin qiymətindən sonra benzin də bahalaşıb. Nes 24 az xəbər verir ki, benzin qrupunda 1 lira 53 quruş, dizel qrupunda isə 1 lira 10 quruş artımı nasos qiymətlərinə də əks olunub. Artım sonrası benzin pompası qiymətlərinə görə İstanbulun Anadolu yakasında benzin 41,96 liraya, Avropa yakasında 42,06 liraya, dizelin litri isə 41,82 liraya satılır. 1 litr benzinin orta qiyməti 4,6-dır. Qeyd edək ki, Türkiyədə benzin, dizel qiymətləri hesablanarkən rüsumsuz neft emalı zavodunun qiymətinə SCADA və EPDK payının əlavə edilməsi ilə nezin satış qiyməti ədəvə nəzərə alınmadan hesablanır.